İndi isə növbə bizdədir. Yönetmenleri birazdan soruşacağız. Bu filmin şöyle bir özelliği var ikisinde. Bizim için ben izlediğim zaman jüride bizim festivalimize katılan en genç iki yönetmen. Şu an aramızdalar. Sevgili İnci ve Köksal Kurban. Sizi sahneye alalım. Şimdi ortaya alacağım sizi. İşte biraz önceki filmi izledik ya, Polat'ın filmi ne kadar etkilendiysek, bu evlatlar da şu şeyi yaptıkları için bizim için o kadar keyifliler, onun için buradalar bizimle beraberler. Çok sıkıştırmazsan öğretmenleri söyleyeyim. Bizim animasiyaların maceratorluğunu Türk Dünyası Araştırmaları Enstitüsünün direktoru değerli Abdullah Təmizqan edir. Benim Sönmez Hilalim adı ve ben bu filmimde aslında kendi çizdiğim resimlerimi Flipboard isimli bir uygulamada animasya haline çevirdim ve onları kesip düzelttim. Öz resmimi animasyaya çevirdim ve ben bu animasyonda öz ülkemin adət-ənənələri, müasirliyi, abidələri və milli musiqi alətlərini göstərmək istəmişəm. Tarlar, sazlar, sonra milli meyvələrimiz, nar, üzümlər və Qarabağ atı üzərində milli giyimimizdə qız və savaşçı çəkmək istəmişəm. Ki, gəlin birləşək, hamımız bir yerdə olaq, təbiəti qoruyaq və teyzəm oğlu Mahmud, 3 yaşlı Mahmud mənim filmimi səsləndirdi. Daha sonra digər Azərbaycanlı rejissorların filmlərini izlədik. Çox maraqlı idi. Sizə məktub var. Nəfəs və Novruz filmləri Azərbaycanın ruhunu əks etdirirdi. Dostlar, bu nümayişdə çox dəyərli bir insanla tanış olduq. Nilay Bilgən, TRT Belgesel kanalının koordinator köməkçisi. Burada Azərbaycan heyəti ilə indi isə
Özbəkistan, Qırğızistan və İran nümayəndələri ilə şəkil çəkdiririk. Dostlar, isə Turan Film Festivalındakı növbəti gündən danışacağam. Sağ olun.